Salam, xəbərlərin saat 17 buraxılışı efirdədir. Studiyada Günay Namidardır. Əvvəlcə bu saat olan xəbər başlıqları ilə tanış olun. Bugün Azərbaycan Dövlət Bayrağı gününü qeyd edir. Gələn həftə Ankarada Türkiyə-Azərbaycan Yüksək Səviyyəli Strateji Əməkdaşlıq Şurasının növbəti iclası keçiriləcək. Bakıda Cırtdan 2-ci Beynəlxalq Kukla Teatrları Festivalı işə başladı. İndoneziyada hərbi helikopter qazaya uğradı, 13 nəfər öldü. İndi isə bu və digər xəbərlər barədə daha ətraflı. 9 noyabr Azərbaycanda Dövlət Bayrağı günü kimi qeyd olunur. Başımızın üstündə fəxrlə dalğalandırdığımız üç rəngli dövlət bayrağının təsis edilməsi haqqında qərar 1918-ci ildə qəbul olunub. Bundan 91 il sonra 17 noyabr 2009-cu ildə Prezident İlham Əliyev noyabrın 9-unun ölkədə Dövlət Bayrağı günü elan edilməsi haqqında sərəncam imzalayıb. Bayrağımız bugün təkcə Azərbaycanda deyil, həm də xarici ölkələrdə qürur mənbəyimiz kimi dalğalanır. Bayraq mənliyimdir, bayraq kimliyim, bayraq öz yurduma, öz hakimliyim. Bayraq, istiqlalımızın əbədiyyət sancağı. Bayraq, babalarımızın bizə əmanəti, dövlət və dövlətçiliyimizin simvolu, qürur mənbəyimiz. Ölkəmizin müstəqilliyini, milli mənsubiyyətimizi, hansı amallar uğrunda mübarizə apardığımızı ifadə edən əsas atributdur bayraq. Onu vətənin hər güşəsində görmək iftihar hissi yaradır. Bəli, başımızın üstündə dalğalanan üç rəngli dövlət bayrağımızın təsis edilməsindən 95 il ötür. İlk dəfə 1918-ci ildə qəbul olunan üç rəngli bayrağımız Sovet hakimiyyəti illərində qadağan edildi. Ancaq tarixinə, zəngin mədəniyyətinə bağlılığı Azərbaycan xalqının dövlətçilik ənənələrinin məhv olmasına imkan vermədi. Ulu Öndər Heydər Əliyev tərəfindən onun statusu özünə qaytarıldı. Zirvələrdən qəlblərə indirilən üç rəngli bayrağımız 1990-cı ildə yenidən Naxçıvanda qaldırıldı. 17 noyabr 2009-cu ildə Prezident İlham Əliyev noyabrın 9-unun ölkədə dövlət bayrağı günü elan edilməsi barədə sərəncam imzaladı. Sentyabrın 1-də isə dövlət bayrağı meydanının təntənəli açılışı və bayrağın qaldırılması mərasimi oldu. Dövlət başçısının təşəbbüs və ideyası ilə yaradılan yüksək səviyyəli xarici qonaqların ziyarət etdiyi həmin meydan dövlət atributlarına ehtiramın nümunəsidir. Paytaxtın mərkəzində 162 metr yüksəklikdə dalğalanan Azərbaycan bayrağı dünyanın ən yüksək bayrağıdır. Bünövrəsinin diametri 3,2 metr, qurğunun ümumi kütləsi 220 tondur. Bayrağın eni 35, uzunluğu 70, ümumi sahəsi 2450 metrdir. Guinness Dünya Rekordları Təşkilatı 2010-cu il mayın 29-unda Azərbaycan dövlət bayrağı dirəyinin dünyada ən hündür bayraq dirəyi olduğunu təsdiq edib. Meydanda qurulan Azərbaycan Respublikasının gerbi, dövlət himninin mətni və ölkəmizin xəritəsi qızıl suyuna salınmış bürüncdən hazırlanıb. Meydanda dövlət bayrağı muzeyi də yaradılıb. Türkçülük, müasirlik və İslamçılıq rəmzi olan milli bayrağımızın hər zaman uca tutulması üçün hətta Azərbaycan Respublikası Konstitusiyasının 23-cü və 75-ci maddələri, eləcə də dövlət bayrağı haqqında qanun təsdiq olunub. Odlar yurdunun hər bir bölgəsində dövlət bayrağı meydanları açılıb. Bugün bayrağımız ölkəmizlə yanaşı xarici dövlətlərdə də qürur mənbəyimiz kimi Azərbaycanın qüdrətini nümayiş etdirən yüksəklikdə dalğalanır. Bayrağın uca, başın ondan da uca olsun. Doğma vətən Azərbaycan. Ülviyə Əlləzova, Carçı. Dövlət Bayrağı günü münasibəti ilə Bayraq Meydanı Kompleksi İdarəsinin təşkil etdiyi rəsim müsabiqəsinin iştirakçıları mükafatlandırılıb. Müsabiqənin 12 qalibi ilə yanaşı digər iştirakçılara da diplom və hədiyələr təqdim olunub. Dövlət Bayrağı Meydanı Kompleksi İdarəsinin təşkil etdiyi rəsim müsabiqəsinə əvvəlki ilə müqayisədə maraq xeyli artıb. Bunun məktəblərin təqdim etdiyi 200-ə yaxın rəsm də təsdiqləyir. Bayrağımız qürur mənbəyimiz adı altında keçirilən müsabiqədə əsasən məktəblər iştirak etsə də, az yaşlılar da öz bacarıqlarını göstəriblər. Elə ilk növbədə az yaşlıların əməyi qiymətləndirildi. 4 yaşlı iştirakçıya mükafat təqdim olundu. Mərasimdə çıxış edən Dövlət Bayrağı Meydanı Kompleksi İdarəsinin rəisi Rəşad Məmmədov son 3 ildə bayrağımızın təbliği istiqamətində görülən işlərdən danışdı. Bildirdi ki, hərbiçilərin and içmə mərasimləri də bayraq meydanında təşkil olunur. Bundan başqa, 50-dən artıq dövlətin 200-dən çox nümayəndəsi bayraq meydanına gələrək buradakı muzeylə yaxından tanış olub. Azərbaycan adının daim uca tutulması, dövlət bayrağımız təkcə ölkəmizdə gənc nəsil arasında deyil, həm də dünyada layiqincə tanınması istiqamətində əlimizdən gələni əsirgəmdik. Ötən 3 il ərzində Azərbaycanın müxtəlif bölgələrindən
Eləcəcə Bakı şəhərindəki 200-dən artıq məktəbin fərqlənmiş şagirdləri Dövlət Bayrağı Meydanına və Dövlət Bayrağı Təbliği Muzeyinə ekskursiyalar təşkil edilmişdi. Mərasimda Dövlət Sərhəd Xidmətinin nümunəvi orkestri Sərhədçi marşını ifa etdi. Sonra müsabiqənin qalibi olan 12 nəfərə diplom, mükafat və hədiyələr təqdim edildi. Müsabiqənin digər iştirakçılar da əlboş qaytarılmadı. Onlar da sertifikatla təltif olundu. Üstündəki ay ulduz gəlir mənim xoşuma. Ay üzüyə bənzəyir, ulduz onun qarşına. Mənim 10 yaşım var. 5 yaşımdan rəsim çəkməyə başlamışam. Anam rəsim müəllimidir. Mən bugün bayraq rəsimini çəkmişəm. Mən Azərbaycan xəritəsini çəkmişəm. Və yanında da neft buruqları və pambıq çəkmişəm. Bununla da Azərbaycanın sərvətini göstərmişəm. Mərasim incəsənət nümayəndələrinin rəqs və ifaları ilə yekunlaşdı. Elçin Mirzəyev, İlqar Abdullayev, Carçı.